10 kilometri qaça bilərəm. Məndən soruşdular ki, Dilavər neçənci sinifdə oxuyur? Cavab verdim ki, 4-cü sinifdə. Dedilər ki, 4-cü sinif deyil, 5-ci sinifdə oxuyur. Biabır oldum. Bu sözləri aparıcı Zaur Baxşəliyev Zaurla Günaydın verilişində deyib. Düşündüm ki, sonra deyəcəklər, uşağı ilə maraqlanmır. Mənim evdə ən böyük reabilitasiyam uşaqlarımla oynamaqdır. Dünən saat 8-dən 12-yədək uşaqlarımla oynamışam. İnsana qəribə bir his gəlir, həqiqətən də beyin rahatlayır. Heç vaxt heç yerə tələsmək lazım deyil, deyə o qeyd edib. Qeyd edək ki, Zaur Baxşəliyev ilə Günay Baxşəliyevanın 2 övladı var.